Salam dostlar, bu gün çox aktual və önəmli bir mövzuya toxunacaq. Azərbaycanda ən çox rast gəlinən xəstəliklər və onların səbəbləri. Bəzən sağlamlığımızı laqeyd yanaşırıq. Amma bu xəstəliklərin çoxu bizim gündəlik vərdişlərimizlə əlaqədardır. Həmçinin bəzi xəstəliklərin qarşısını almaq mümkündür. Bu videoda sizə hər bir xəstəlik haqqında maraqlı faktlar, elmi araşdırmalar və bu xəstəliklərdən necə qorunmamız barədə məlumat verəcəyim. İlk olaraq, ürək-damar xəstəlikləri. Azərbaycanda ürək-damar xəstəlikləri, o cümlədən ürək infarktı, insult və ürək çatışmazlığı ən geniş yayılmış xəstəliklərdən biridir. Ürək xəstəliklərinin səbəbləri arasında siqaret çəkmək, qeyri-sağlam qidalanma, artıq çəki, stres və oturaq həyat tərzi ən önəmli amillərdir. Bir çox insanlar ürək infarktının yalnız yüksək yaşda olduğunu düşünür, amma 20-30 yaşlarındakı gənclərdə də ürək xəstəlikləri görülə bilər. 2018-ci il araşdırmalarına görə hər 4 nəfərdən biri ürək xəstəliklərindən ölür. Ürək-damar xəstəliklərinin qarşısını almaq üçün mütəmadi idman etmək, siqaret tərgitmək və qidalanmanı sağlamlaşdırmaq olduqca önəmlidir. Hətta gündə 30 dəqiqə sürətli yürüyüş belə ürək sağlamlığını 30% yaxşılaşdırır. Bir başqa maraqlı fakt isə kökəlmə və uzun müddət oturma ürək-damar xəstəliklərinə yol açır. Çünki bu, qan dövranını yavaşladır və damarları daraldır. Şəkərli diabet, yəni şəkərin orqanizmdə düzgün istifadə edilə bilməməsi. Azərbaycanda getdikcə artan bir xəstəlikdir. Xüsusilə yaşlılar arasında daha çox rast gəlinir, amma son zamanlar gənc yaşda olan insanlar da bu xəstəlikdən əziyyət çəkirlər. Şəkərli diabetin səbəbləri arasında artıq çəki, oturaq həyat tərzi və qeyri-sağlam qidalanma durur. Məsələn, çoxlu şəkərli içkilər və fast food istehlakı diabetin əsas səbəblərindəndir. Azərbaycanda diabetin yayılma dərəcəsi 10%-ə yaxındır. Üstəlik, qan şəkəri ilə bağlı problemlər böyrəklərə, gözlərə və sinir sisteminə ciddi ziyan vurur. Bəs necə qorunmalıyıq? Gündəlik fiziki fəaliyyət, sağlam qidalanma və stresin idarə edilməsi diabetin qarşısını almağa kömək edir. Araşdırmalar göstərir ki, şəkərli diabetin qarşısını almaq üçün bitki mənşəli pəhrizlər xüsusilə təsirli olur. Yalnız bir ay ərzində şəkərli diabetin müalicəsi üçün kökəlmiş insanların 7-10% çəki itirməsi qan şəkərinin normallaşmasına səbəb ola bilər. Hipertoniya, yəni yüksək qan təzyiqi, Azərbaycanda geniş yayılmış bir xəstəlikdir və çox zaman simptomlar olmadan inkişaf edir. Təsadüfən yoxlanış zamanı aşkarlanır, çox vaxt da yanaşı xəstəlik kimi rast gəlinir. Dünya Səhiyyə Təşkilatına görə hipertoniya dünyanın ən böyük ölüm səbəbidir. Yüksək qan təzyiqinin əsas səbəbləri arasında artıq çəki, duzlu qidaların çox istifadəsi və oturaq həyat tərzi var. Maraqlı bir fakt, kişilər qadınlardan 3 dəfə çox yüksək qan təzyiqi ilə qarşılaşır. Bunun səbəbi, kişilərin adətən daha çox siqaret çəkib, alkoqol istifadə etmələri və streslə qarşılaşmalarıdır. Yüksək qan təzyiqinin qarşısını almaq üçün duz istehlakını məhdudlaşdırmaq, idmanla məşğul olmaq və qayğısız qidalanmaq çox vacibdir. Araşdırmalar göstərir ki, tünd şokoladın tərkibindəki flavonoidlər qan təzyiqini aşağı sala bilər. Həmçinin müntəzəm idman hipertoniya riskini 40%-ə qədər azaldır. Onkoloji xəstəliklər. Xərçəng xəstələri xüsusilə ağciyər, mədə və vəzlərdə Azərbaycanda artan bir problemdir. Xərçəngin yaranmasının əsas səbəbləri siqaret, alkoqol, qeyri-sağlam pəhriz və genetik amillərdir. 2020-ci il məlumatlarına görə xərçəng dünyada hər 6 nəfərdən birinin ölümünə səbəb olur. Siqaretin tərkibində 70-dən çox kanserogen maddə var və hər bir siqaret çəkilməsi xərçəngə yol açma ehtimalını artırır. Araşdırmalar göstərir ki, siqaretin tərk edilməsi ilə xərçəng riskini 20-30% azalda bilərsiniz. Xərçəngin qarşısını almaq üçün idman etmək, meyvə və tərəvəzlə zəngin pəhrizlər seçmək və toksik maddələrdən qaçınmaq vacibdir. Yaşıl çay, sarımsaq və brokoli kimi qidalar xərçəng hüceyrələrinin böyüməsini yavaşlatmağa kömək edir. Tənəffüs yolları xəstəlikləri, asma, allergiyalar və s. Asma və allergiyalar xüsusilə payız və yaz aylarında çox yayqındır. Asma nəfəs darlığı və öskürək ilə özünü göstərir.
Azərbaycanda təxminən hər 10 nəfərdən biri allergiya ilə üzləşir. Bəzi tədqiqatlar göstərir ki, genetik amillər və ekoloji faktorlar bu xəstəliklərin yaranmasında mühüm rol oynayır. Misal üçün, havadakı çirklənmə və tozlar asma simptomlarını gücləndirə bilər. Allergiyalar çox vaxt yeməklərdən və ya tozlardan yaranır. Bu da çoxlarını təsir altına alır. Tütün tüstüsü asma xəstələrinin vəziyyətini pisləşdirə bilər. Asmanın qarşısını almaq üçün dərman müalicəsi vacibdir. Amma həmçinin otaq bitkiləri, məsələ aloe vera, havanı təmizləyir və allergiyaların azalmasına kömək edir. Müntəzəm idman etmək və təmiz hava şəraitində olmaq da asmanın qarşısını almağa kömək edir. Psixoloji problemlər, panik atak, depressiya. Son illərdə psixoloji xəstəliklər, xüsusilə panik atak və depressiya, insanların həyatını ciddi şəkildə təsir edir. Gərgin iş şəraiti, sosial təzyiq və maddi çətinliklər bu xəstəliklərin yaranmasına səbəb olur. Depressiya insanların emosional və fiziki sağlamlığına mənfi təsir göstərir. Bu xəstəliyin əsas simptomları arasında üzüntü, narahatlıq, yorğunluq və maraqsızlıq hissi vardır. Depressiyanın səbəblərindən biri də beyindəki serotonin və dopamin kimi kimyəvi maddələrin balanssızlığıdır. Ancaq depressiyanın müalicəsi mümkündür və idman, meditasiya, düzgün qidalanma və sosial dəstək bunların qarşısını alır. Araşdırmalar göstərir ki, təbiətdə uzun gəzintilər depressiyanın qarşısını almağa kömək edir və insanın streslə mübarizəsini asanlaşdırır. Yekunda, sağlamlığımıza diqqət yetirmək hər birimizin həyatında vacib bir rol olmalıdır. Yuxarıda sadaladığımız xəstəliklərdən qorunmaq üçün sağlam həyat tərzi sürməli, düzgün qidalanmalı və mütəmadi olaraq fiziki fəaliyyətlə məşğul olmalıyıq. Sağlamlıq həyatın ən dəyərli sərvətidir. Siz də sağlamlığınıza diqqət yetirin, vaxtında yoxlanışlardan keçin və bu videonu başqalarına da göstərin. Şərhlərdə hansı mövzunun sizə maraqlı olduğunu yazın və videoya bəyənmə verərək kanala abunə olun. Sağlam qalın və növbəti videoda görüşənədək. Sağ olun.